İskoç bürcü. Bugün üçün çətin və əhəmiyyətli bir iş planlaşdırmısınızsa, səbirli olun. İstədiyiniz nəticənin tez əldə ediləcəyi ehtimalı yoxdur. Çox güman ki, müttəfiqlərinizə və köməkçilərinizə əslində onlardan nə istədiyinizi izah etmək üçün bir neçə dəfə cəhd etməli olacaqsınız. Komanda işi təkəb olunmayan yerlərdə ünsiyyətlə bağlı çətinliklər yaşanmayacaq. Dostlar çox maraqlı şeylər təklif edəcəklər, hissiyatınız necə cavab verməli olduğunuzu zamanında müəyyən edəcək. Təkliflərlə ən qısa zamanda razılaşmaq daha yaxşı olar.